Biz bu dəqiqə Hüseyin Cavid Parkındayıq, əziz dostlar. Daha bir iştirakçı, səhv etməmsə, bizə yaxınlaşır. Xoş gəlmisiniz. Sağ olun. Əvvəlcə bayrağı götürməlisiniz, qaydalara əsasən. Sonra hədiyyənin kodunu deməlisiniz. Atlas çarpanla rahatlığın ən doğru ünvandasınız. Bravo, biz sizi təbrik edirik. Embavuddan Atlas çarpayı artıq sizindir. Sadəcə bir-iki məlumat almaq istəyirik. Bu postu görəndə haradaydınız? Elə Hüseyin Cavid Parkındaydım. Aha. Bacım zəng elədi ki, bəs telefondan ki, Embavudda belə bir layihə keçirilir. Belə parol da o dedi, mən də siqir testə yaxınlaşdım. Biz sizi təbrik edirik. Qeyd edim ki, əziz dostlar, Facebook səhifəmizi izləsəz, gündəlik olaraq hədiyələrimizi harada gizlədirik. Bu barədə məlumatları öyrənə bilərsiniz. Gəlib birinci çatsaz, hədiyənin kodunu desəz, hədiyə sizindir. Uğurlar sizə, sizi də təbrik edirik. Sağ olun.